ev bayram mövsümünə hazırlaşır. Amerikanın birinci xanımı Michelle Obama, Obamaların iki kızı Maliyyə və Sasha ağ evdə qoyulacaq yolka ağacını qəbul ediblər. 5 metr yarım hündürlüyündə olan yolka ağacı West Virginia ştatından gətirilib. Ağacı böyüdən fermerlər Eric və Gloria Sandbacklar rəsmi olaraq yolka ağacını birinci ailəyə təqdim ediblər. Bu artıq 4-cü dəfədir ki, ağ ev üçün yolka ağacı Sandbackların təsərrüfatından seçilir. O, ağ evdə Milad bayramı təntənələrinin ulduzu olacaq. Bayram mövsümü ağ evdə minlərlə qonaq müxtəlif təntənələr və ziyafətlərdə iştirak edəcək, insanlar buranı ziyarət edəcək. Bu həftə həm də ağ evin qarşısında ölkənin əsas yolka ağacının işıqları yandırılacaq.